Prezident Avropaya inteqrasiya edilməyəcəyini bəyan eləmir. Ay mənim doğma əziz tamaşaçılarım. Söhbət Avropanın bizim mentalitetə yad, heç vaxt qəbul edə bilməyəcəyimiz cəhətlərindən gedir. Dövlət başçısının dediklərini belə anlamağınızı xahiş edirəm. Qeyrətimizi qoruyaq, qeyrətli olmayaq və ya anam bacım dediklərimizə atam bacım deməyək. Ya da ikisi bir boyda gəzən gözəllərimizə gözəllərimiz aşıq olmasın. Qadın, kişi arasında fərq olmalı deyiləndə prezident bunları nəzərdə tutur. Yəni bu qədər sadə həqiqətlərə mütləq biz təfsir yazmalıyıq. Ümumiyyətlə, kontekstdən çıxarılmalar, xüsusilə son zamanlar sosial şəbəkələrin yaratdığı qeyri-ciddi fonda çox aktuallaşıb. Məsələn, həftənin çox populyar mövzusu keçmiş millət vəkili, Qarabağa Xalq Yardımı Komitəsinin keçmiş məsul katibi, Dövlət Gömrük Komitəsi sədrinin keçmiş müavini Cümşüd Nuriyev həftənin ən populyar fiquru oldu. Onu linç etməyə qalxdılar. Dərsini pis bilən uşaq kimi az qala otaq-otaq, kabinet-kabinet gəzdirib utandırdılar. Biçarə Cümşüd Nuriyev də mağmı-mağmı üzr istəməyə başladı. Gah bu kanalda, gah o kanalda. Dişlərində iştah qalan kanallar isə onların içində internet TV olan da var idi, klasik televiziya olanı da. Cümşüd Nuriyevi, o budaq sənin, bu budaq mənim deyə gəzdirdilər. Bəs əslində nə baş vermişdi? Deməli, prezidentin Bakı Dövlət Universitetinin yubileyindəki çıxışından dürüst nəticə çıxaran Dövlət Televiziyası ən yaxın tarixə ekskursiya etmək üçün veriliş hazırlamış. O zamanın şahidlərindən biri kimi Cümşüd Nuriyevi də efirə dəvət eləmişdi. Cümşüd Nuriyev maraqlı statistika açıqlamışdı. Bu məlumatları mən nəzərə alsaq ki, ən yaxın tariximizi pis bilmirəm. Hətta mən belə bilmirdim. Söhbət bu məlumatlardan gedir. Daha doğrusu iki faktora toxunacağım. Birincisi, mən Gömrük Komitəsinin sədrinin birinci muavini kimi çıxış eləmişəm. Orada stenoqramda var. Bunların vaxtında 118 milyon dollar pul mənimsənildi. O pul gətirilmədi Azərbaycana. Çünki mal ixrac olunmuşdu. Kasaqnasiyyini, hansı yoldan fərqi yoxdur, pul gəlməmişdi. İkinci bir məsələ, Heydər Əliyev rəhmətli gələn kimi bir məsələ qoydu, mən onda Büdcə Nəzarət Komissiyasının sədri idim. Ki, Azərbaycanın hal-hazırda nəyimiz var və bizə olan pullar haradadır. Margaret Thatcher 30 milyonluq bonus gətirmişdi. Bonus birbaşa Əbülfəz Əliyevin adında idi, Elçi bəy də yazılmamışdı. Əbülfəz Əliyev həmin pul qoymuşdu Türkiyədə banka və bu bankla biz əlaqəyə girdik, Türkiyəyə getdik. Məlum oldu ki, pulun 13 milyonunu bərpa eləyə bildik. 17 milyon pul itmişdi. Orada başqa bir məsələ ortaya çıxdı. Niyə xalq cəbhəsi dağıldı, onun məsələsini açım mən. Cəmaat bilmir onu. Deməli, məlum oldu ki, Elçi bəy aldadıb Əli Kərimli, ona qol çəkdirib, o pulun 2 milyon dolları birbaşa Əli Kərimli hesabına keçirilib. O pul Türkiyədən, Yapı Kredi Bankdan ötürülmüşdü Lloyd Banka İngiltəriyə. O transferin də kağızların gətirdiyi biz və xalq cəbhəsi biləndən sonra ki, pulu 2 milyonun bu götürüb, birdən-birə bir gün içində paramparça dağıldı. Onlar elə-belə getmədi ki, onun mavinləri oradan. Yalandan demirlər, onların ideologiyası adı üst-üstə düşmədi. Onların pul maraqları üst-üstə düşmədi. Əli Kərimlər onlara datdı orada. Yəni, bu faktdır. İstəyirlər, versinlər məni məhkəmiyə. Mən hamısını sübut edim onlara. Necə oldu ki, bunlar 15-i may günü baskın elədilər, oradan apardılar. Bir saat qabaq Laçın Ələkbərov zəng elədi, oradan sənədləri mən çıxartmışdım. Onu deyə bilərəm. Və o sənədlərin, xeyr, Laçın Ələkbərov niyə öldü? Hələ bu günə qədər açmırlar. KKB-nin mavini, Dövlət Təhsilçisi xidməti, indi xidmətdir də, o vaxt komitə idi. Onun mavinin kabinetdə vurdular. Çünki o sənədlər vermiş, o sənədlərin içərisində təhmasi müəllim toxunduğu bizim Azərbaycanın azadlıq carçılarının hamısının dosyası var. Demək ki, siyasi terror da var. Bəli, bunların vaxtında siyasi terror olub, özə biri yox, biri neçə. Eldar Bağırov kimi öldürdürdü. Eldar Bağırov dirəmişdiyinə Qarabağı vermək istəyirsiniz. Niyə bu işləri görürsünüz? Kim vurdu onu? Bir o deyir ki... Deməli, bu məlumatları çatdıran şəxsin o zaman tutduğu postun da aidliyi nəzərə alınmaqla fikirləri dərhal diqqət çəkməli. Əli Kərimli də daxil olmaqla çəkilən adlar ətrafında ciddi araşdırmalara başlamağa ən azı cəhd edilməli idi. İndi təmizlikdən, şəffaflıqdan danışan, əslində isə 25 ildən artıqdır ki, hansı pulla yaşadıqları şübhəli qaranlıq qalan bir qrupun cavab verməsi gərəkən xeyli sual yaranmışdı. Amma Dövlət Televiziyasında səslənən bu əsl sensasiya dərhal arxa plana keçdi. Çünki sosial medianın qeyri-ciddi, səthi, naşı atmosferi Cümşüd Nuriyevi ciddi məlumatlar yaydığına görə cəzalandırmaq qərarına gəlmişdi. Onun kontekstdən çıxarılmış bir fikri kütləvi lənət, təhqir və təhdidə səbəb oldu.
Cümşud Nuriyev ittiham eləməyə başladılar ki, güya Qarabağda döyüşən qadınları təhqir edib. Əslində isə söhbət xanım Xəlilov adlı bir qadının başına toplanmış, qara güruh başlarının lazım olduqda siyasi sapan kimi istifadə elədiyi qüvvədən gedirdi. Yeri gəlmişkən, elə həmin xanım Xəlilova Elçi bəy hakimiyyətinin ayrı-ayrı üzvlərini onların hakimiyyətinin sonuna yaxın kişiciklər adlandırmaqdan çəkinməmişdi. Məsələn, bu yerdə gəlin hərbi operator İlham Əkbərovun şəxsi arxivindən reala təqdim olunmuş bu kadrlara baxaq. Demokratiya zad yox ne? Demokratiya bizi bu günə salıbdır. Allah qoysa müharibəni qutaraq sonra demokratiya olsun. Demokratiya olmağa hərbə girməyə lazım. Cümşud Nuriyevin dediyi kadrlar isə bunlardır. Milli Məclisin şüşələrini döyəcləyən müxalifətin o zamanki liderlərinin tapşırığı ilə parlamentin binasını silkələyən çevrilişə cəhddə fəal iştirak edən qadınların üzdə olduğu kadrlar. Cümşud Nuriyev əslində küçədə qalmış deyəndə doğrudan da o günlər parlamentin heyətində böyür başında gecələyənləri fiziki olaraq küçədə qalmaqları nəzərdə tuturdu. Amma özü demişkən, fikrini dəqiq ifadə etmədiyindən başqa sözlərdən istifadə etməli olmuşdu. Bütün onlarda keçmiş gömrük məsulunun yanlış ifadə etdiyi fikir yox. Başqa dedikləri daha vacib idi. Ona görə də yenidən həmin fikirlərə qayıdıram. Beləliklə, danışır keçmiş millətvəkili, Dövlət Gömrük Komitəsi sədrinin sabiq müavini, başlıcası isə Qarabağı aranlı dağlı addım-addım, kənd-kənd gəzib, maddi və mənəvi yardım paylayan Qarabağa Xalq Yardımı Komitəsinin məsul katibi Cümşud Nuriyev. Gəlin indi onun nəyi dediyinə və necə dediyinə mənim bu təqdimatımdan sonra qulaq asaq. Daha doğrusu iki fakta toxunacağım. Birincisi, mən Gömrük Komitəsinin sədrinin birinci mavini kimi çıxış eləmişəm. Orada stenoqramda var. Bunların vaxtında 118 milyon dollar pul mənimsənildi. O pul gətirilmədi Azərbaycana. Çünki mal ixrac olunmuşdu. Kasaqnasiyyini, hansı yollan fərqi yoxdur, pul gəlməmişdi. İkinci bir məsələ, Heydər Əliyev rəhmətli gələn kimi bir məsələ qoydu, mən onda Büdcə Nəzarət Komissiyasının sədri idim, ki Azərbaycanın hal-hazırda nəyimiz var və bizə olan pullar haradadır. Margaret Thatcher 30 milyonluq bonus gətirmişdi. Bonus birbaşa Əbülfəz Əliyevin adında idi, Elçi bəy də yazılmamışdı. Əbülfəz Əliyev həmin pul qoymuşdu Türkiyədə banka. Və bu bankla biz əlaqəyə girdik, Türkiyəyə getdik. Məlum oldu ki, pulun 13 milyonunu bərpa eləyə bildik. 17 milyon pul itmişdi. Orada başqa bir məsələ ortaya çıxdı. Niyə xalq cəbhəsi dağıldı, onun məsələsini açım mən. Cəmaat bilmir onu. Deməli, məlum oldu ki, Elçi bəy aldadıb Əli Kərimli, ona qol çəkdirib, o pulun 2 milyon dolları birbaşa Əli Kərimli hesabına keçirilib. O pul Türkiyədən, Yapı Kredi Bankdan ötürülmüşdü Lloyd Banka İngiltəriyə. O transferin də kağızların gətirdiyi biz və xalq cəbhəsi biləndən sonra ki, pulu 2 milyonun bu götürüb, birdən-birə bir gün içində paramparça dağıldı. Onlar elə-belə getmədi ki, onun mavinləri oradan. Yalandan demirlər, onların ideologiyası adı üst-üstə düşmədi. Onların pul maraqları üst-üstə düşmədi. Əli Kərimlər onlara datdı orada. Yəni, bu faktdır. İstəyirlər, versinlər məni məhkəmiyə. Mən hamısını sübut edim onlara. Necə oldu ki, bunlar 15-i may günü baskın elədilər, oradan apardılar. Bir saat qabaq Laçın Ələkbərov zəng elədi, oradan sənədləri mən çıxartmışdım. Onu deyə bilərəm. Və o sənədlərin, xeyr, Laçın Ələkbərov niyə öldü? Hələ bu günə qədər açmırlar. KKB-nin mavini, Dövlət Təhsilçisi xidməti, indi xidmətdir də, o vaxt komitə idi. Onun mavinin kabinetdə vurdular. Çünki o sənədlər verir, o sənədlərin içərisində təhmasi məlum toxunduğu bizim Azərbaycanın azadlıq carçılarının hamısının dosyası var. Demək ki, siyasi terror da var. Bəli, bunların vaxtında siyasi terror olub, özə biri yox, biri neçə. Eldar Bağırov kimi öldürdürdü. Eldar Bağırov dirəmişdiyinə Qarabağı vermək istəyirsiniz. Niyə bu işləri görürsünüz? Kim vurdu onu? Bir o deyir ki... İndi isə aydınlaşdıraq. Cümşud Nuriyevin niyə tarix və cəmiyyət üçün kifayət qədər maraqlı, əhəmiyyətli olan bu informasiyaları yox, başqa fikri, özü də ümumi məzmundan çıxarılmaqla, təhrif edilərək paylaşıldı. Kimə lazım idi cəmiyyətin fikrini əsas mətləbdən yayındırmaqla, Əli Kərimlinin şübhəli keçmişini dolayısıyla müdafiə etmək? Prezidentin deyilə ideoloji boşluqları mən şəxsən ən yeni tarixin ağ ləkələrini yavaş-yavaş qara ləkə çevrənlərin xidməti ilə bağlayıram. Xalq, xüsusilə də gənclər, yeniyetmələr, Cümşud Nuriyevin, onun kimi mədəni, nəzakətli, vətənpərvər adamların üzr istəməyə məcbur edilməsini yox, qara güruhun qara keçmişini görməlidir. Ona görə də
Cümşüd Nuriyevi təhrif edilmiş bir mövzuda məqsədli şəkildə efirə dəvət edən, onu cəmiyyət qarşısında ayıb olsun küncünə qoyan, janrı və formatına asılı olmayaraq bütün televiziyaları yenidən onu efirə dəvət edilməyə səsləyirəm.